Hətta İsraildən ciddi jestlərin də şahid oluruq. Xüsusilə də yəni, İsrail vətəndaşlarından azərbaycanlılara olan jestlər. Siz təsəvvür edin ki, birisi öz həyat yoldaşının gözünü bizim bir qazimizə hədiyə edir. Yəni, bundan o yana jest nə ola bilər ki? Ve səfərbəli ilə olmandan bəri mən də döyüşlərdə iştirak eləmişəm. Öz komanda yoldaşlarımla Füzuli Yuxarı Əbdürrahman istiqamətində əşsizumun qarşısına alarkən minamet atəşi nəticəsində ağır travmalar almışam. Qolumda ilizarov aparatı, gözümdə də müəyyən əməliyyatlar qalır və Yaşad Fondunun dəstəyi sayəsində bugün gözümdən İsrail həkimləri tərəfindən əməliyyat olmuşam. Hal-hazırda vəziyyətim yaxşıdır. İsraildən gələn həkimlərin də həm ölkəmizin səyi nəticəsində, həm də həkimlərin köməyi nəticəsində, hətta İsrail bir vətəndaşın, 55 yaşlı olan bir vətəndaşın gözünün bu nizqişəsi mənim gözümə bir transplantasiya olundu. Getdikcə görməm onların dediyinə görə daha da yaxşı olur. İki gün əvvəl akademik Zərfə Əliyev adına Milli Avtomologiya Mərkəzində əməliyyat olunan vətən müharibəsi qazisi Arif Hacıyevə İsrailli qardan vəfat etmiş 55 yaşlı həyat yoldaşının gözünü bağışlayıb. Arif uğurla əməliyyat edilib. Qazilərimizi əməliyyat edən İsrailli həkim Yişay Falik Azərbaycanda olmaqdan şad olduğunu və humanitar tibbi yardım çərçivəsində onlara dəstək olmağa çalışdıqlarını dilə gətirib. İki gün əvvəl Arifin gözünü əməliyyat etdik. Onda xromatik katarakt yaranmışdı. Yalnız işığı görə bilirdi. Bəlkə də tam qaranlıq olanda qaranlıq olduğunu anlayırdı. Düz parlaq işıq olanda görə bilirdi. Başqa heç nəyi görə bilmirdi. 2 gün əvvəl 3 qat prosedur etdik. Korneyanı açdıq. Sonra isə İsraildən gətirilən korneyanı Arifin gözünə köçürdük. Qeyd edək ki, fevralın 28-dən etibarən İsrailli həkimlər Yaşad Fondunun təşəbbüsü ilə Azərbaycanda səfərdədir. Məqsəd 44 günlük müharibədə gözündən zədə almış qazilərimizin müayinə və müalicəsini həyata keçirməkdir. Bu müddət ərzində İsrailli həkimlər 132 qazimizi müayinə ediblər. Onlardan 22-si əməliyyat edilib. 28 nəfərinə protez göz taxılıb. Digərlərinin əməliyyatı isə növbəti günlərdə baş tutacaq. Cəfər Talıb, Rahim Əkramoğlu, Space Xəbər. Bəli, xüsusilə də İsraildən bu cür dəstəyin olması indiki məqamda olduqca vacibdir. Yəni, Azərbaycanın xüsusilə güclü müttəfiqlərinin, güclü dostlarının olmasının göstəricisidir.